O, Tərlan qardaş, salam. Ay salam aleyküm qardaş, necəsən? Nə var nə yox? Keyfin əhvalın. Salam dəyərli izləyicilərimiz. Salam dəyərli izləyicilər. Bəşir ağa, tapmısan yenə, çağırmısan məni. Kəndin mərkəzində, kəndin 187 məktəbinin arxası, düz sentrdən 100-150 metr məsafədə. Bir dənə qəşəng Xodman kəndi. Qəşəng, qəşəng. Hə, qiyməti də sonda deyəcək. Bəşir, mən gələndə gəldim, maşallah olsun. İnanın ki, dəyərli izləyicilərimiz. Qapısına kimi asfalt. Qapıya kimi asfalt. Uşağı da ki, rahat şəkildə bırax prava geçsin. Hə, özü geçsin məktəbə. Vallahi. Gələndə də baxdım açılır. Damın fronton, bir də zəhmət olmasa göstər evi. Damın fronton. Özü də ki, dəyərli izləyicilərimiz, kupça çıxarışdır ya. Hə Rəşad, Bəli, kupçadır da. kupça çıxarışdır. Bəli. Kupça çıxarış. Təxmini 1,7 sot torpaq sahəsində 3 otaqlı köhnə Dədə-baba evi. Dədə-baba evi. Hə, Bəli, buna Dədə-baba Dədə-baba evi deyirlər. Bütün kommunal xəttlərinə qədər mövcud. Hər bir şey də var. Gəlin inşallah göstərək. Bax burada bir nüansı qeyd edeyim. Bir də zəhmət olmasa o tərəfə çək. Bax dəyərli izləyicilərimiz, maşın bilmir. Nəyə görə? Burada hamam tualet var. Yəni burada balaca təmir işləri getməlidir. Bax bu sökülsə, rahat şəkildə maşın həyətə daxil ola bilir. Bəli. Bir dənə darvaza qoyursan, maşın rahat daxil olur həyətə. Əlavə də olaraq, bax beləncə bir həyət baza hissəsi qalır. Bax bu hissəni də ki, rahat şəkildə hamam tualet eləməyə mümkündür. Yəni bir balaca xərc qoyulmalıdır bura. İndi gəl. Ev yerdən hardasa bir daş kürsüdədir. Mən qabaqlar qeyd edeyim. Maşallah olsun ki, qəşəng səliqəli kənd evidir. Bax bu evimizin zal hissəsidir. İki dənə yataq otaqları var. Bir dənə göstərin zəhmət olmasa yataq otaqlarını. Özü də divarlar da 80-lıqdır ya, biləsiz. 80-lıq divarlardır. Bax burada da lüstür oxuyur. Musqan lüstür bizdə var. Evimizin mətbəx hissəsi. Zəhmət olmasa bizə mətbəxi də göstərin. Rəşad, özdəki sən mənə zəng elədin, dedin əlim yandıdır. Şok qiymətə satılır abi. Bəli, əlim yandı təcili şəkildə satılmalıdır. Evimizin qiyməti 55 min manat. Vallahi heç nə sevmirəm. 55 min manat, bəli. Baba real alıcı ilə də Real alıcı ev sahibi müsahiblik real alıcı endirim alacaq. Real gəlin, Tərlanın adını verin, endirim olsun həmişəki kimi. İnşallah, İnşallah. inşallah. Allah xeyir versin dəyərli izləyicilərimiz. Özünə ucuz, kupçalı, yola yaxın, məktəbə yaxın, qapısına kimi asfalt axtarırsınızsa ev bax bu ünvandadır. Bizdədir. 055 752 66 00. Buyurun. 051 515 57 74. Zəng vurun, ətraflı məlumat alın. Bu ev sizə qismət olsun. Allah xeyir versin. Allah xeyir versin. Sağ ol.